Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin bugünü olan ilk buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Bu ilin ilk iki ay ərzində Azərbaycandan Rusiyaya ixrac olunan məhsulların həcmi 38% artaraq 123 milyon dollar təşkil edib. Bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bacharnikov mətbuat konferansında deyib. Səfir bildirib ki, iki ölkə arasında tədarük həcmlərinin artırılması planlaşdırılır. Eyni zamanda səfir Rusiya Dövlət Dumasının deputatı Mikhail Dilyaginin Azərbaycan haqqında dediklərini də toxunub. O, deputatın sözlərinin qəbul edilməz olduğunu və Rusiyanın rəsmi mövqeyini əks etdirmədiyini deyib. Demək istəyirəm ki, tərəfimizdən belə halların qarşısı alınır. Əgər biz hansısa fərdi bloger və ya şərhçilərdən yox, Rusiyanın kütləvi informasiya vasitələrindən və dövlət telekanallarından danışırıqsa, bu kimi hallar yol verilməzdir və bu hallara yol verilmir. Rusiyada bununla bağlı müvafiq tədbirlər görülür. Qeyd edək ki, martın 28-i Rusiyanın Rusiya 1 telekanalında yayımlanan verilişdə Azərbaycana qarşı təcavüzkar müharibəni başlamağa açıq çağırışlar edərək ölkəmizin enerji infrastrukturu və neft sənayesinin məhv edilməsi üçün taktiki nüvə silahından istifadə olunması barədə təxribat xarakterli çıxış edən sosial media platformasında bu barədə kütləvi sorğu keçirən Rusiyanın Dövlət Dumasının deputatı Mikhail Dilyaginə qarşı cinayət işi başlanılıb. Əsas verən kifayət qədər sübutlar toplandığından 29 Mart 2022-ci il tarixdə Mikhail Dilyagin Cinayət Məcəlləsinin qeyd edilən maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilməklə Interpol vasitəsilə beynəlxalq axtarışa elan edilmişdir. Eyni zamanda bir sıra tərəfdaş dövlətlərin səlahiyyətli orqanlarına təqsirləndirilən şəxsin həmin ölkələrin ərazisinə daxil olduqda dərhal tutularaq istintaqa cəlb edilməsi üçün Azərbaycan Respublikasına verilməsinin təmin edilməsi məqsədi ilə müraciətlər göndərilmişdir. ITV xəbərə baxırsınız. Azərbaycanda 40-a yaxın pandemiya müəssisəsi fəaliyyətini dayandırıb. Ölkə üzrə fəaliyyətdə olan pandemiya tibb müəssisələrində müalicə olunan xəstə sayı nəzərdən keçirilib və təhlil aparılıb. Bəzi tibb müəssisələrinin fəaliyyətinin dayandırılmasına qərar verilib. Qərarın səbəbləri və hansı xəstəxanaların fəaliyyətini davam etdirməsi növbəti reportajda. Koronavirusa yoluxanların sayının kəskin azalması səbəbiylə bəzi pandemiya müəssisələri və modul tipli xəstəxanalar fəaliyyətini dayandırıb. Elə önündə dayandığım Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanası da onlardan biridir. Növbəti təlimat verilənədək Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanası ilə yanaşı daha 38 pandemiya istiqamətində müvəqqəti ixtisaslaşmış tibb müəssisəsinin fəaliyyəti dayandırılıb. Belə ki, bundan sonra 46 pandemiya tibb müəssisəsindən 7-si fəaliyyətini davam edəcək. Eyni zamanda qəbulu planlaşdırılan COVID xəstələrinin müvafiq ərazi üzrə digər müəssisələrə yönləndirilməsi təşkil edilir. Bağlanan xəstəxanalar adəti üzrə keçmiş vəziyyətə qaytarılır, yəni dezinfeksiya tədbirləri həyata keçirilir, personal tam hazır vəziyyətə gətirilir və əvvəlki fəaliyyətinin, yəni stasionar tipli qeyri-COVID xəstəxanası kimi fəaliyyət göstərilir artıq. 2 il bundan qabaqçı vəziyyətə gətirilib çıxarılıb və əvvəlki rejimdə işlərini davam etdirəcək. Pandemiya ilə bağlı fəaliyyətini davam etdirəcək xəstəxanaların siyahısına paytaxtda yerləşən yeni klinika, Mərkəzi Gömrük Xəstəxanası, Məhəmmədli Modul Tipli Xəstəxana, Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutu, Qərb Bölgəsi üzrə Ağdaş Rayon Mərkəzi Xəstəxanası, Şəmkir Rayon Kür Qəsəbə Xəstəxanası, Cənub Bölgəsi üzrə isə Masallı Rayon Mərkəzi Xəstəxanası daxildir. Rəqsanə Nəzirova, İlqar Abdullayev, ITV Xəbər. Və sonda aprelin 1-dən Bakıda Frankofoniya günlərinə start veriləcək. 6 ölkənin Azərbaycandakı səfirlərinin iştirakı ilə keçirilən mətbuat konferansında Frankofoniya günləri çərçivəsində mədəni tədbirlər keçiriləcək. Mərasimdə Avropanın mədəniyyət paytaxtı olan Kaunas şəhərinə həsr olunan fotosərgi, Rövşən Ağayevin Fransız dili dərsləri kitabının fransız dilində nəşrinin təqdimatı, beynəlxalq müstəvidə istifadə olunan dillərin arasında fransız dilinin müxtəlifliyi mövzusunda beynəlxalq konferans və 3 dövlət universiteti arasında natiqlik müsabiqəsi təşkil olunacaq. Bu il Frankofoniya günləri gələcəyin Frankofoniyası mövzusuna həsr edilib və aprelin 22-sinə kimi davam edəcək. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.